21 fevral Beynəlxalq Ana Dili Günü ərəfəsində İranda bir qrup gənc Azərbaycan türkçəsinin də bu ölkədə rəsmi dil elan edilməsi tələbi ilə hökumətə müraciət ünvanlayır. Bu haqda Azadlıq Radiosuna həmin gənclərdən biri, Urmiyada yaşayan tələbə Zəkəriyyə Safayı danışıb. Deyib ki, artıq 4000-dən çox imza toplanıb, əsas təşəbbüskarlar da Urmiya, Təbriz, Marağa, Zəncandan olan tələbələrdir. Zəkəriyyə Safayı deyir ki, ötən illərdə də belə cəhdlər, müraciətlər olub, amma İran hakimiyyəti buna cavab verməyib. Tələbələr indi də bir nəticə gözləmədiklərini deyirlər. Hələ ki, İran rəsmilərindən belə bir müraciətə hər hansı reaksiya mətbuata bəlli deyil. İranda 82 milyonluq əhalinin əhəmiyyətli hissəsi Azərbaycan türkləridir. Onların sayı İranın rəsmi mənbələrində 15 milyondan çox göstərilsə də, azərbaycanlı fəallar əslində onların 40 milyona yaxın olduğunu deyirlər. İranda uzun illərdir azərbaycanlı fəallar ana dilində təhsil, mətbuat tələbi ilə aksiyalar keçirirlər.